ای قاضی جزر فاطمه جلی حضرت <متحد> بیبی یا رحمی متا الحمدلله رب العالمین با اسی الخلائق و الله علی سیدنا و نبینا و حبیب قلوبنا و شفیع ذنوبنا ابن قاسم محمد اللهم صل على محمد وعلى آله الطيبين الطاهرين المعصومين المنتجبين المتخيرين واللعنة على أعضائهم أجمعين من الآن إلى يوم الدين عما بعد بسم الله الرحمن الرحيم كتاب أنزلناه اليك لتخرج الناس من الظلمات الي النور صدق الله العلي العظيم اللهم <سؤال> صل علي محمد Allahumma salla ala Muhammad wa alayhi wa salam. Ramazan ayıydı. İbadət itaatlərimizin qəbulluq xatırlan salavat çəkəliyik. Allahumma salla ala Muhammad wa alayhi wa salam. Ala Mömin və möminə, müsəlman və müsəlmat boynumuzda haqqı olanlar, bədvalislər, bir valislər, kimsəsizdər, qərib xanım, qərib ağanın haqqında salavat çəkəliyik. Allah məsələn Allah. İnşallah bəhsimiz Quran bəhsidir. Çün Ramazan ayı Quran ayıdır, Quranın nazil olduğu bir aydır və bəhsimizə varid olmamışdan öncə Ramazan ayına aid olan əhkami məsələlərlə Gündə bir iki əhkamlı məsələ ilə tanış olarıq inşallah. Məsələ bundan ibarətdir ki, bilirik ki oruç tutan kəs əgər yalan danışarsa, orucu batıldır. Orucu tutan kəs bilərəkdən yalan danışarsa, hər hansı bir yalan sözə istinad eləyərsə, onun yalan olmağını bilə-bilə yalan sözə istinad eləyərsə, o halda orucu batildir. Və hətta oruc halında bir yalan söz deyir, yaxud da ki bir məsələ deyir, yaxud da ki müəyyən bir işin baş verməsi haqqında yalanla bir söz deyir. Sonra gəlir elə söz düz çıxır. Oruç tutan sözü yalan deyibdi. Ama gəlib təsadüfən sözü düz çıxıbdi. Bunun orucu necə olacaq? Buyurur ki, əgər bir adam yalanla her hansı bir söz ise, <coughs> ondan sonra gelip sözü təsadüfən düz olsa, O halda orucunu ehtiyat vacibə əsasən tamam eləyəcək və həmin günün orucunu qəza eləyəcək təzədən. Yəni orucunu sındırmayacaq. Ehtiyat vacibə əsasən orucunu tamamlayacaq, amma həmin günün orucunun qəzası ona vacibdir. Gərək həmin günün orucunun qəzasını tutsun. Niyə? Çünki yalan sözə istinad eliyibdi. Bilirdi ki, özü bilirdi özlüyündə ki, düz demir. Görərsən ki, orucduqda indi adam elə Zərafada bir məsələ deyəldə. Deyər, onlar nə şey olmur? Belə-belə zərafatlar olunar. Yəni orucduqda ehtiyat eləmək lazımdır, qorxmaq lazımdır. Çünki orucduqda yalanla hər hansı bir sözə istinad eləmək, hətta sonradan söz gəlib düz olsa da belə, yenə də həmin günün orucunun qəzasını tutmalısan. Ehtiyat vacibə əsasən oruculuğu tamamlacaysan, amma qəzasını tutacaqsan. İndi birdən bir kəs bir sözün doğru olmağını bilibdir. 100% yəqinliyi olubdu ki, hər hansı bir məsələ haqqındakı söhbət edəyəndə onun doğru olmağını bilibdir. Və ya xodda hər hansı bir hadisəni ki, nəql eləyib, məsələn, gəldim dükandan gördüm ki, bu hadisə bu cürlə, bu cürlə, bu cürlə baş verdi oğlu çağıs lan həmin hadisəni danışır. Bu elə bilir ki, düzdür. Gördüyü, eşitdiyi, bildiyi hadisə düzdür. Düz bilərək söylüyübdü. Amma sonradan məlum olubdu ki, heç bu deyən kimi olmayıb. Bu yanılıbdı, səhv eliyibdı. O halda bunun oğlu elə səhihdir. Daha boynuna heç bir qəza filan gəlmir. Səlavat Məhəmməd alə Məmmədə. <laughs> Ey diqqətli, diqqətlə qulağa sus, gözləyirsən ki, burada fərq niyyətin düz olmağındandır. Biri bilə-bilə yalan danışır, sözü gəlir, düz çıxır. Onun orucu normaldır, qəzasını tutmalıdır. Amma biri isə bilə-bilə düz danışır. Yəni düz bilib danışır. Amma insan dudağı yanılıbdı. Sonra başa sardılar onu ki hayır sen diyen kimi olmayıb. Məsələ bu cür olup bu cür olup bu cür olup. Diyor onun orucu düzdü. Burada meyar ne de Allah yanında? Niyetinin düz olmağı. Niyet gereği yalan olmasın. Salavat Muhammed ve Ali Muhammed hakkına.